evimizə müraciət elədi ki, mən yoldaşımdan barışmaq istəyirəm, xahiş edirəm, mənə kömək edin, yoldaşımla mənim barışdırın. Biz də tədbir həyata keçirdik, qızı gətirdik, dedik ki, elə burada bir-birlərinə söz versinlər, barışdıraq bunları. Yuvalar yıxılmasın, dağılmasın, ortada körpə uşaq var, qız gəldi. Qız gəldi, nəsə... Elvin oradan... o qabağında diz çökdü hətta. Yazıq Elvin, hə. Var görüntülərimiz. Sonra nələr yaşandı, bu oğlanın başına sonra nələr gəldi, bu qız nə oyunlar çıxardı. Ünlü sən deyirsən bunu, deyirsən... Bir kəlmə onu demək istəyirəm ki, bu gəlin xeylaqları, bu TikTok'dan, mən indi sənin yoldaşıma görə demirəm, ümumiyyətlə deyirəm, mən sənin yoldaşıma görə deyirəm, özünü danışarsam, bu TikTok deyilən bir səhifə var. Sən də var. Mən belə başa düşürəm ki, işi gücü olmayan insanlar və hərdən görürsünüz ki, yaxşı məsələlər də orada nümayiş etdirilir. Qız orada, bax, sitarədir də, xanımın adı sitarə idi. İndi danışacaq. Bu cavan gəlinlər, bu TikTok'da bunlar nə azları var, mən bunu başa düşə bilmirəm. Bəlkə mən səhv edirəm. Yəni, mən barışmayacaq. Hə? Barışmayacaq. Niyə keçən dəfə diş çökürdü? Hə, indi baxdı da deyəmdi, Pərvanə, yazın səbəbləri vardı. Yox, gülür axı, gülməsin. Gülmür, nə ağlayır yazıq, görsən şey olur. Gələndən gülür yenə. Hə? Gələndən gülür. İndi gülür, ağlayır deyəndə bu ümumi məsələyə nə aidiyyəti var? Ümumi məsələyə aidiyyəti odur ki, Elgiz, onun psixoloji problemi artıq yaranıb. İndi bu, bilmirəm, evliliyindən baş verib, evlənəndən sonra baş verib. Artıq ki, problem mən səndə də görürəm. İndi o da öz həyatını seçibdir. İndi biz nə qədər burada danışsaq da, xanım düzdür, çəkindi bəzi suallara cavab verməkdən. Onu da sağ olsunlar, bizim Afət xanım araşdırıb, daha tapır ki... Daha siz adamın başına belə oyunlar gətirəndə təbii ki, o əsəbləşəcək, psixologiyası pozulacaq. Axı, o deyir ki, evdə mən gedirəm, işləyirəm, 2000 manat pul qazanıb gətirirəm. Hı. Nə yemək pişirir, nə də uşağa baxır, heç nə. Nə yemək pişirir, nə uşağa baxır. Qaçıb gələndən sonra da deyir ki, otur TikTok'da, TikTok'larda. Bir dəqiqə, bu mənə çatmır. Siz xanımla barışmaq istəyirsiniz, bu həyat yoldaşınızla. Niyə görə istəyirsiniz? Nə səbəbə ya? Uşağıma görə, dedim yəni barışmaq. Uşağınıza görə, yəni belə mən çox istəmirəm iddiam səsləndirəm, amma ki, bu xanımla siz mən inanmıram ki, bir ailə kimi sonra kimi davam edə bilərsiniz. Da, yəni, yox. Niyə, TikTok'da sən də var idin da, deyəsən? TikTok'da var idin. TikTok kişidir. Necə kişidir? Kişi, qadın, bunlar başqa-başqa məsələlərdir. Kişi uşaqlarına baxar, asıda baxar, uşaqlarına ayır. Kişi xeylağıdır, nəsə, yəni onu bağışlamaq olar. Bu kişi xeylağıdır da. Fərqi çoxdur, nədir fərqi? Bir qadın xeylağın TikTok'da oyun çıxarması bu nə deməkdir? Siz barışsanız da... Cavan gəlin nə işi var? Ailəli atanın işi var. Olar, məsələn, TikTok'da nə ola bilər? Məsələn, cavan gəlindir, çıxar deyər ki, xanımlar, məsələn deyirəm, ağılıma gələn... Əksin... Bunu da heç belə o qədər də bəziləri normal baxmaz. Bir gün mən borç pişirmişəm, elə dadı çıxıb ki, mən sizə deyəcəm borçun içində nələr olur. Bunu tökürsəm, məsələn deyirəm, ağılıma gələn, siz də baxın, məsələn, yemək pişirir. Və yaxud da ki, corab toxumuşam, görün nə qəşəkdir, mən bunu... Yoxsa çıx sən orada TikTok'da başda aşağı-yuxarı danışmağa. Bu cavan gəlinə mən belə hesab edirəm ki, bu yaraşmaz. Sən ailən var, yoldaşın var, uşağın var. Nədir? Bax, nə qazandın? Bax, indi adamdan soruşarlar ki, sən TikTok'da çıxıb oyun çıxarmanla nə qazanırsan? Sən burada bax, xeyrin nədir? Səhv deyirəm, Səkinə xanım. Ola bilər, bəlkə, mən demirəm ki, bu mənim bir obyektiv fikir kimi hamı bunu qəbulləməlidir. Bu mənim şəxsi fikrimdir. Bəlkə səhv edirəm. Baxırlar ki, kimsə TikTok'da bir uğur əldə etdi. O fikirləşir ki, mən belə eləsəm, hər hansı bir uğuru əldə edəcəm. Kimsə bu səviyyə ilə gəldi, çıxdı. Mən də belə bir hərəkətlər eləsəm, nəsə daha bir yaxşı bir izləyici kütləsi toparlayacağım. Özlərini ulduz hesab edirlər. Gəlir çıxır psixoloji bir problemə və ailənin dağılmasına. Yəni, əslində o uğur deyil, uğur əldə etmək deyil, hər hansı bir kütlə toplayacaqsa. Yəni, kütlədən də, bilirsiniz necə, ona zamanını sərf edincə ailəsinə, uşaqla, mütəliyyətlə... Hansı kişi qəbul eləyək ki, yoldaşı TikTok'larda gəlsin? Amma indiki cavan gənc xanım düşünməyəm. Mən düşünürəm ki, burada çox diqqətdən kənar qalıb. Çünki normalda qadınlar diqqəti çox sevəndirlər. Əgər həyat yoldaşınızdan çox aşırı zaman keçirmişsinizsə, ondan hər onda TikTok'da çıxmaq lazımdır. Onunla bağlıdır. Xanım artıq istədiyi sevgini, qayğını görməyib də görsüz orada videoların üzərində müəyyən sözlər yazılır. Qayğı deyəndə cəmaat deyilməlidir. Ailəsini saxlayır. Onunla bağlıdır ki, yəni işə gəlir. Xanım sevgidən qırağda qalır boyanır. Ağıllı xanım evladı varsa başını evladına qarışdırar. TikTok'a girişmə. Mən düzgün başa düşürəm. Bəs ağıllı kişi nə edir? Onu da işdə var.
təzir eləmədi Fərmanə. Ailəsi hepsi kız özü gəlmişdi. O da TikTok'dadır da. Əşi, o TikTok'dadır, o da... Elə ən böyük səhv ondan da səhv. O TikTok'a bilirsən. Düz deyil Fərmanə, o da TikTok'dadır. Amma haçan olub, yoldaşından ayrılandan sonra yazıq depresiya düşmüşdü. Kızın nəfəsinin mağdısını qoymuşdu, ağlayırdı. Yani böyle bir şey vardı bunun TikTok'da. Bizden şakir paylaşmayacak nefesle. Öyle şeyler var. 29. Dikkatimizi yönelik. Yok yazılar. Bana bir bakan böyle TikTok'da kaçın. Üzül istedim. 6 ildi. Neçe ildi ailelisin? 6 ildi. 6 ildi ailelisin. Senin aileçilikten haberin yoktu oğlum. Sen aileçiliğe, kişiliğe, yani aile kişisine hele hazır değilsen. Bilirsən necədir, oradan çağırılıb sən ora gələnə kimi sifətin gülürdü. Bu faciə sənin başındadır, sən hələ başında olan faciəni dərk eləmirsən. Sənin uşağın səhərsi günü atasız qalacaq. Sənin bir zamanlar sevdiyin qadın səhərsi günü başsız qalacaq. Başa düşürsən, hələ sən yerlisən, 29 yaşın olsa da yerlisən bala. Başla ağlamağa. Yalandaş xəyanət edən insan mənim nəinki həyatımda, heç kəlməmdə belə bu adama bunu xəyanət eləsə halı yoxdur. Kənd yerində yaşayır, səhər işə gedir, axşam da evə gəlir. Bu kimə xəyanət... Bu paylaşımlar olanda sizin xəbəriniz var idi, məlumatınız var idi? Bəs o zamana qədər niyə yoldaşınızdan bunu maraqlanmırdı? Yəni sosial şəbəkədən istifadə edib də xanım. Baxın onu demək istəyirəm. Gələndən sonra. Nə vaxt açıb? Qaçıb gələndən sonra. Xanım diqqətdən kənar qalıb. Başa düşürsüz nə demək istəyirəm? Yəni siz normal ailə həyatı qurmusunuz. Evə gəlirsinizsə bir 10 dəqiqəlik heç olmasa birlikdə siz nəyisə müzakirə eləməlisiniz, nəsə bir zaman keçirməlisiniz. Eləməmisiniz də bunları. İndi bizim bu sözümüzdən sonra bəziləri bu qızı məsələn əxlaqsız kimi əstəğfurullah. Biz burada demirik o qızın əxlaqı yoxdur, əxlaqsızdır. Əstəğfurullah, əstəğfurullah. Biraz qarışdırırlar. Yəni söhbət ondan gedir ki, evli qadın, ailəsi olan qadın, həyat yoldaşı olan qadın sənin nə işin var TikTok'da? Yox, əxlaqsız demeyək. Yəni o məsələ gündəmdə deyil. Biz o qadını onu yazacaqlar düz deyirsən. Amma ki bir uşaq ki anasını uşağını ana ki daha doğrusu uşağını atıb atanın yanına gedibsə, bu videoları çəkirsə, məşğuldursa, ona biz nə ad desə, yəni ki götürəcək. Etinasız ana. Bir də uşağının vecini almayan ana. Mücadilə ilə gəl, müraciət elə bizə ki, mən neçə vaxtı uşağı qoyub getmişəm rayonda, mən onu görməmişəm. Elgiz müəllim, bizi görüşdürün, uşağımı görüb. Elgiz müəllim, uşağı sizin yanınızda, siz nə gör o qadın? Uşağınızı saxlayın ailə kızında. Amma xanımın, yəni bir ananın övladını qoyub getməyi bu qəbul edilməz bir şeydir. Yəni hal-hazırda orada sosial şəbəkədən istifadə edə bilər, müəyyən şeyləri də paylaşa bilər. Bunlar hər bir şey. Yəni ailə həyatı o deməkdir ki, siz qazanıb evə gətirirsiniz o pulu. Siz birlikdə nələrsə mübahisə eləməlisiniz, nələrsə müzakirə eləməlisiniz, danışmalısınız. Ailə həyatı bu deməkdir. Siz ailəyə hələ hazır deyilsiniz, ailə qurmağa hələ hazır deyilsiniz. Oradan deyirsən ki, mən də deyirəm ki, mən o qadın haqqında bir fikirdə deyiləm. Amma bir şey var. Mən indi baxdığım kadrdan çıxış eləyirəm. İncim göz qaş eləyən qadın, ürək göstərən qadın efirdən nədir, nə istəyir? Onun arxasında hansı məna gizlənir? Gəlin əvvəlcə onu oxuyaq. Buna baxın kadra da. Onun da zamanında yoldaş artı təmirləmək. Ay xanım, elə döyür. Yoldaş ola bilər ki, səhlənkardır. Mən başa düşürəm, sizin dediyinizi başa düşürəm. Bəs sənin öz mənliyinə, öz qüruruna nə gəlib? Orada elə bir şeylər var, yəni hələ mən göstərdim.